Yanğından təxminən yarım saat əvvəl üçəm övladlarım dünyaya gəlmişdi. 15 il idi ki, övlad həsrəti çəkirdik. Ona görə üçəmlərin dünyaya gəlməsi bizi çox sevindirmişdi. Amma sevincimiz çox çəkmədi. Dərman alıb geri qayıdanda anidən mərkəzin 4-cü mərtəbəsində dəhşətli yanğın baş verdiyini gördük. Müsavat Koma istinadən xəbər veririk ki, bu sözləri perinatal mərkəzdə baş verən yanğının şahidi Zeynalov Rahid deyib. O hadisənin təfərrüatlarını bu cür açıqlayıb. Dərhal köməkləşib üçəmləri, xanımımı və digər yeni ana olan qadınları mərkəzdən çölə çıxartdıq. Tüstünün təsirindən onların vəziyyəti yaxşı deyildi. Yeni ana olan həyat yoldaşım üçün əməliyyatdan sonra dərhal hərəkət etmək, çölə çıxmaq çox çətin idi və onun sağlamlığına çox pis təsir etdi. Ana və uşaqları dərhal yaxınlıqdakı poliklinikaya yerləşdirdilər. Çox şükür ki, həm ana, həm də uşaqların vəziyyəti hazırda stabildi. Yanğının hansı səbəbdən baş verməsi haqqında isə məlumatsızıq. Bəziləri deyir ki, yanğın hansısa elektrik naqilində baş verib. Xatırladaq ki, bu gecə Respublika Perinatal Mərkəzində yanğın baş verib. Mərkəzin yeni doğulmuşların intensiv terapiya şöbəsində müalicə alan 4 yeni doğulan körpə ölüb. 3 nəfər tüstüdən zəhərlənib. Hadisə ilə bağlı cinayət işi açılıb.